Xəbər verdiyimiz kimi Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatları nümayəndələri Şuşada səfərdədir. Ətraflı məlumatı hazırda bizlə birbaşa bağlantıda olan əməkdaşımız Vüsal Qaraca çatdıracaq. Salam Vüsal, artıq Şuşa ilə tanışdıq başlayıb mı? Buyurun, sizdən eşidək. Hər vaxtınız xeyir Halidə. Bəli, artıq Şuşa səfəri rəsmən başlayıb deyə bilərik və hazırda sizin də izlədiyiniz kimi Cıdır düzündəyim. Məsələn, səfər ilk olaraq Cıdır düzündən başladı. Qeyri-hökumət təşkilatlarının nümayəndələri buradadırlar. Cıdır düzündə onlara məlumatlar verildi. Həm Şuşanın azad olunması ilə bağlı məlumatlar, həm də ki Cıdır düzündə yaşanmış tarixi hadisələrlə bağlı və xüsusilə Vətən müharibəsindən sonrakı o qəhrəmanlarımızın yazdığı tarixdən sonrakı tarixi proseslər ki burada baş verdi. Birbaşa Prezident İlham Əliyevin iştirakı ilə burada təşkil olunan tədbirlər və buradakı çıxışlarla bağlı qeyri-hökumət təşkilatlarının nümayəndələrinə məlumatlar verildi. Ümumiyyətlə səfərin məqsədi nədir və nə qədər burada qeyri-hökumət təşkilatı və neçə nümayəndə iştirak edir? Bu barədə isə bizə hazırda qonağımız olan Prezident Administrasiyasının məsul əməkdaşı, eyni zamanda qeyri-hökumət təşkilatlarına dövlət dəstəyini agentliyinin müşahidə şurasının sədr müavini Vüsal Quliyev yanımızdadır. Vüsal müəllim məlumat verəcək. Vüsal müəllim, bir daha sizi xoş gördük. Şuşada təbii ki görüşmək bir başqa havadır. Xüsusilə buradan informasiya çatdırmağın da bir başqa dadı var deyə bilərik. Xüsusilə bu gün qeyri-hökumət təşkilatlarının nümayəndələrinin burada olmasının əsas məqsədi nədir? Bunu da sizdən eşidək. Çox sağ olun. Doğrudan da tarixi hadisədir. Qeyri-hökumət təşkilatları üçün doğrudan da gözəl bir gündür. Onların ilk ən böyük səfəri təşkil olunur Şuşa şəhərinə. Mən qeyd edeyim ki, zəfər yolunu gəldikdə bizim bütün qeyri-hökumət təşkilatları 30 ilə yaxın müddətdə ermənilərin bizim işğalda olan ərazilərimizdə törətdikləri vandallıq aktlarının hamısı ilə bir-bir tanış oldular. İndi hal-hazırda Şuşa şəhərindədirlər. Onlar Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi ilə Şuşada görülən işlərlə tanış oldular yaxından. Mən qeyd edeyim, xüsusilə 130-a yaxın qeyri-hökumət təşkilatı hal-hazırda bugünkü səfərdə iştirak edirlər. Sabahda əlavə 150-dən çox qeyri-hökumət təşkilatının nümayəndəsi bu səfərə qatılacaq. Onlar burada da, Şuşa şəhərində də ermənilərin 30 ilə yaxın müddətdə tarix mədəniyyət abidələrimizə, adi evlərə törətdikləri, adi obyektlərə qarşı törətdiyi vandallıq aktlarını öz gözləri ilə görəcəklər, tanış olacaqlar. Eyni zamanda da quruculuq işlərinin şahidləri olacaqlar. Təşəkkür edirəm Vüqar müəllim. Bir məsələyə də sizdən cavab almaq istərdim. Təbii ki, bura dəvət olunan qeyri-hökumət təşkilatlarının bildiyimiz qədərilə böyük bir qismi həm də beynəlxalq digər təşkilatlarla, beynəlxalq dərəcəli qeyri-hökumət təşkilatları ilə də əlaqədədirlər. Məhz bu səfər həmin bu beynəlxalq dərəcədə məlumatların ötürülməsi baxımından nə dərəcədə əhəmiyyətli olacaq? Çox düzgün qeyd elədiniz. Bura dəvət etdiyimiz qeyri-hökumət təşkilatlarının böyük əksəriyyəti beynəlxalq çıxışı olan, beynəlxalq şəbəkələrdə, platformalarda təmsil olunan təşkilatlardır. Eyni zamanda da burada, onu da qeyd edim ki, burada müxtəlif sahələrdə, cəmiyyət həyatının müxtəlif sahələrində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları təmsil olunur. Tarix mədəniyyət abidələrinin bərpası, ekologiya, hüquq sahəsində fəaliyyət göstərən qeyri-hökumət təşkilatları. Onlar burada gördüklərini öz fəaliyyət istiqamətlərinə uyğun olaraq həm beynəlxalq platformalarda öz həmkarlarına çatdıracaq. Eyni zamanda da törədilmiş vandal aktlarla bərabər burada görülmüş quruculuq işlərinə də Azərbaycan dövlətinin hansı səylə çalışdığını da öz həmkarlarına nümayiş etdirəcəklər. Təşəkkür edirəm Vüsal bəy. Bəli, bu ana olan məlumatlarımız bunları təbii ki səfər davam edir və növbəti dəqiqələrdə həm birbaşa yayımlarla, həm də xüsusi reportajlarımızla məlumatları ötürməyə çalışacağıq. Hələ isə bizdən bu qədər Ailədə. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Vüsal sizə və müsahibinizə ətraflı məlumata görə.